Zaman zaman sosial şəbəkələrdə, məktəblərdə bayramlar öncəsi pul yığılması ilə bağlı səs yazıları və xəbərlər paylaşılır. Qarşıdan isə 8 mart Beynəlxalq Qadınlar Bayramı gəlir. Bununla bağlı redaksiyamıza daha bir məktəbdə bayram münasibəti ilə şagirdlərdən pul yığılması ilə bağlı səs yazısı daxil olub. Müəyyən səbəblərdən adının gizli qalmasını istəyən mənbə iddia edir ki, Masallı rayon 2 nömrəli məktəbin 4-cü sinifində hər bir şagirddən 20 manat pul yığılması istənilir. Bu pulla isə sinif şagirdləri ilə birlikdə gəzməyə gedəcəkləri deyilir. Səs yazısında pulu yığan valideyn, pulun kimin istəyi ilə, valideynlərin yaxud müəllimin təşəbbüsü ilə yığıldığını deməsə də, digər valideynlərdən təkidlə pul vermələrini istəyir. Həmin səs yazısını təqdim edirik. Salam, analar, necəsiz, axşı, gün ortası xeyir. Qızlar, mən bilmirəm, Ujin, nə deyim sizə, neyiniyim, necə eləyim. Bu qərarı 30 min dəfə yazmışam, bu qədər nömrə saxlanıb eləmişəm mən. Hərəyə bir ad qoymuşam ki, bəlkə bir baxalar, görərlər mesajımı, deyərlər ki, hə, biz gəlirik, ya gəlmirik. Məlum məsələdir ki, heç kim gəlməyəcək də. Amma müəllimənin də xəbəri vardı, 8 mart günü gediləcək. Uşaqlara da büyünləri deyib ki, uşaqlar gəzməyə gedəcək, şəkil zat çəkdirəcək belirlər. Ayıbdır axı. Müəllimədən ayıbdır, vallahi ayıbdır. Gəlirsiniz, gəlirsiniz, son dəqiqə qərar çıxartmayın da. İki nəfər pul verib, o pul bir şey deyir ki, onsuz. Həmən gün də gətirib, orada da verə bilərsiniz bizə. Və yaxud da birinci gün, ikinci gün hələ vaxta var. 20 manat dənə böyük problemə çevirdiniz, Allah haqqı. 1000 dənə işinizi həll edirsiniz, 20 manatdan da artıq çıxır pullarınız. Onsuz müəlliməyə hədiyə verilməlidir, verəcəksiniz. O gedib hədiyə alsın, valla bugünkü gün gedib pədər qalanda 20 manatdan baha başa gəlir.